Bakıda İslam Əməkdaşlıq Təşkilatı ölkələrinin turizm nazirlərinin 11-ci sesiyası keçirilib. Bildirilib ki, post-pandemiya bu sahənin inkişafı üçün yeni çağırışlar dövrüdür. Üzv ölkələrin qarşılıqlı fəaliyyəti turizmin dayanıqlığını gücləndirməyə imkan verəcək. Konferans iştirakçıları sabah Şuşaya səfər edəcək. İslam Əməkdaşlığı Təşkilatının Turizm Nazirlərinin 11-ci konferansında dövlət himninin səsləndirilməsindən sonra Qurani Kərimdən ayələr oxundu. Azərbaycan hər zaman İslam Əməkdaşlığı Təşkilatının fəaliyyətini dəstəkləyib, üzv dövlətlər arasında əbədi birliyin möhkəmləndirilməsi yolunda səylər göstərib. Bu fikir Prezident İlham Əliyevin konferansda ünvanladığı məktubdandır. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev bildirdi ki, bugün Azərbaycana səfər edən turistlərin 55%-ni İƏT ölkələrindən gələnlər təşkil edir. Qarşılıqlı fəaliyyətimiz turizmin dayanıqlığını gücləndirməyə imkan verəcək. Konfransda hazırda işğaldan azad edilmiş ərazilərimizdə iri miqyaslı bərpa quruculuq işlərinin görüldüyü də diqqətə çatdırılıb. Ölkələrimiz arasında əlaqələrin, eyni zamanda turizm münasibətlərinin formalaşdırılması, qurulması baxımından bu tədbir olduqca böyük əhəmiyyət kəsb edir. Hər zaman İslam ölkələri ilə Azərbaycan arasında həmrəylik, qarşılıqlı münasibət yüksək səviyyədə olub və bu tədbir də bunun yeni bir göstəricisidir, yeni bir nişanəsidir. İşğaldan azad olunan əraziləri ötən il ziyarət etdim. Dağıntılarının şahidi olduq. Həqiqətən ürək ağrıdıcı mənzərə idi. Qısa zaman ərzində aparılan quruculuq işlərini də müşahidə edirik. Dağıdılmış məscidlər, tarixi mədəni abidələr qısa zamanda bərpa olunacaq. Bütün bunlar heç şübhəsiz turizm baxımından ölkə iqtisadiyyatına müsbət təsir göstərəcək. Vurgulandı ki, İslam ölkələri arasında turizm əlaqələrinin inkişafı pandemiyadan sonraki bərpa prosesini sürətləndirəcək. Post-pandemiya bu sahənin inkişafı üçün yeni çağırışlar dövrüdür. Belə gözəl tədbiri təşkil etdiyinə görə Azərbaycan hökumətinə təşəkkür edirəm. Dünya son bir neçə ildir pandemiyadan əziyyət çəkir. Bu, səyahət turizminə də təsirsiz ötüşmədi. Mən İqtisadi Əməkdaşlıq Təşkilatı ölkələrinə bu sahədə bircə fəaliyyət göstərdiklərinə görə minnətdarlığımı bildirirəm. Bu tədbir həm də dövlət başçıları səviyyəsində aparılan dialoqların əməkdaşlığın nəticəsidir. Özbəkistan, Azərbaycan qardaş ölkələrdir. Biz turizm sahəsindən əlavə ölkənizlə təhsil və mədəniyyət sahələrində də əməkdaşlıq edəcəyik. Bu yaxınlarda Azərbaycan muğam ifaçılarının Özbəkistanda konsertləri təşkil olunacaq. Azərbaycan və Türkiyə arasındakı hər anlamda işbirliyi, həm sosial anlamda, həm ekonomik anlamda bütün sektörlerde zaten her zaman çok sıkı bağlarımız var, ilişkilerimiz var. Ama bir uluslararası toplantı vesilesiyle de Bakü'de Azerbaycan'da olmak son derece mutluluk verici. Turizmin inkişafında yerli icmaların rolu mövzusunda geçirilen konferansta turizmin inkişafı üzere İƏT çerçevesinde senedin icrası ve İƏT'e üzv devletlerde İslam turizminin inkişafı üzere strateji yol haritasının hayata geçirilmesi kimi meselelerle yanaşılıyor. Üzv ölkələrdə turizm infrastruktur layihələri, birgə turizm tədqiqatları və təbliğat tədbirləri, turizm sərgiləri üzrə əməkdaşlıq, İslam mədəniyyəti və irsi üzrə turizmin inkişafı kimi məsələlər müzakirə olundu. Konferansdan sonra İƏT baş katibinin rəhbərliyi etdiyi nümayəndə heyətinin üzvləri Heydər məscidində namaz qıldılar. Allah!